Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyəyə gəlir. Nazir 18-20 iyun tarixləri arasında Bələkdə keçiriləcək Antalya Diplomatiya Forumunda iştirak etmək üçün bugün Türkiyəyə yola düşəcək. Forumda iştirak edəcək Azərbaycanlı rəsmilər arasında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Qaradəniz İqtisadi Məkdaşlıq Təşkilatı Parlament Assambleyasının baş katibi Asif Hacıyev, Azərbaycan millət vəkili Tural Gəncəliyev də var. Qeyd edim ki, Antalya Diplomatiya Forumu 18 iyun, yəni sabahdan etibarən öz işinə başlayacaq və bu forum çərçivəsində müxtəlif panellərdə müxtəlif mövzular müzakirə ediləcək. Onlar arasında Qarabağ zəfəri ilə bağlı olan bir panel də var. Konkret olaraq adı belədir: Cənubi Qafqaz regionda sülh və əməkdaşlıq üçün yeni fürsətlər. Bu paneldə Azərbaycanın 44 günlük mübarizəsindən danışılacaq və eləcə də zəfər sonrası regionda yaranmış əlverişli vəziyyət və tərəflərin birgə addımları müzakirə ediləcək. 20 iyuna qədər davam eləyəcək və çox önəmli bir forumdur. Dünyanın müxtəlif ölkələrindən rəsmilər, eləcə də jurnalistlər qatılacaqlar. Hələ ki bugün, yəni 17 iyun tarixində hazırda olduğum Bələkdə Nest Kongre Mərkəzində Cənub Şərqi Avropa əməkdaşlıq prosesi zirvəsi öz işinə başlayıb. Bir neçə dəqiqə bundan öncə Türkiyənin Xarici İşlər Naziri zirvəyə qatılan ölkələrin Xarici İşlər Nazirləri ilə görüşdü və kiçik bir çıxış da oldu. Müzakirələr davam etdi. Daha sonra isə bütün Xarici İşlər Nazirlərinin birlikdə fotosu çəkildi və qeyd edeyim ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın da bu zirvə toplantısında çıxış edəcəyi gözlənilir. Elə zirvə də Türkiyə Prezidentinin həmin bu toplantıya qatılmasından sonra başlayacaq.